Salam əziz tamaşaçılarımız, ənənə boxçası efirdədir. Bu dəfə biz sizi Rusiyanın şəhəri Rostovdan salamlayırıq. Gəlmişik Rostovda Azərbaycan toyu çəkməyə. Həyət sakitlikdir. Ay, salam əleyküm, necəsiz? Sağ ol, xoş gəlmiş. Biraz gözlə, gülümlərim çatıram. Kənanla görüşəndə harada görüşürüz? Burada, Rostovda, şəhərdə. Bəli. Baxda. Sevgi necə itiraf elədi? Uşaq, körpə uşaq, yetim qalanda, kövrələr gəncliyə çatana kimi. Sevgi, dilsiz sevgi, nahkam qalanda, ağlayar əbədi, yatana kimi. Deməli, adətdəndir ki, gəlin əyləşəndə gəlinin qıcağına oğlan uşağı və yaxud da qız uşağı qoyulur. Bu nəsildə də ən balaca uşaq, bax, bu uşaqdır. Nizabutkovaya ulitsa, 12. Salam eləyik, kimsiz bu evdir? Bu ən dayısıyam. Bəyim, bəyin dayısı, bəli, bəli. Adınız nədir? Bir kameraya baxın da. Əhmədov İlyas. Nə iş görürsünüz burada? Burada qonaq gəlmişik biz də toya. Haradan gəlmişsiniz? Göyçaydan. Bu evin yəsi Göyçaylıdırlar. Hə, nə gözəl. Nar gətirmişsiniz? Gətmişdik. Yiyiblər, hə, hamısını? Yağış. O da babasıdır. Bəyin babası? Yox, bəyin babası. Bəyin babası. Keçək salamlaşaq. Həyət sakitlikdir. Səhər-səhərdir, gəlmişik. Çəkiliş eləməyə ki, görək bunlar bəziblər artıq evi. Necəsiz, ay baba? Sabahınız xeyir olsun. Babamızın keyfi, əhvalı. Sağ olun. Birinci dəfədir mənim çəkilişdə, hansısa bir baba öpür. Hə, gözəllər öpmək lazımdır da. Valla. Necəsiz, ay baba? Orada müsbət enerjilər var, onları istifadə eləmək lazımdır hər şeydə. Çox sağ olun, Allah ömür versin. Babamızın neçə yaşı var? 81-ə başlamışam. Maşallah deməzdim, maşallah, maşallah. Göz dəyməsin, qocalmamışsınız. Nəvə, nəticə, kötücə? Var. Hamısından, kötücə də var? Yox, nəticələrim var. Neçə uşağınız var? Heç mi soyadınızda? 6 dənə, 6 uşaq. 6 uşağınız var, 3 qız, 3 oğlan. 3 oğlan, 2 qız. Uşaqdadır, bəcərinizin nədir, nədir soyuqda? Yox, yıxılmışdım, bir ərədə. Mənim düzüm, harada yıxıldınız? Burada yıxılmışdım. Vay, vay, vay. Onlar lazım deyil. Yıxdılar, yoxsa yıxıldı? Özüm yıxıldım. Yeri düzdür, ölçməyiblərmiş, da mənə ölçəsi oldu. Dörd oğul, iki qız. Maşallah, maşallah. Ay baba, burada yaşayırsınız yoxsa Göyçaydan gəlir? Göyçayda yaşayırıq, Göyçaydan gəlir. Qonaq gəlmişsiniz. Bura nəvələrim burada, taxı. Neçə gündür gəlmişsiniz? 25 gündür da. Nə vaxt gəlirsiniz? Allah qoysa, bir sürüdə də getmək istəyirik, gedib görək, bıraqsalar. İnşallah. Burdan Göyçayın özündən siz yoxsa kəndindən? Göyçayın özündə olur. Əslim kənddən. Hansı kənddən? Şəkərdir. Şəkərli kəndinə və Göyçaya salamlar. Çox sağ olun. Salam göndərim. Salam göndərim Göyçay Şəkər kəndinə, Göyçayın özünə. Apot kəndinə. Apot? Biz də buradan salamlarımızı göndəririk. Keçək içəri, görək içəridə nə edirlər. Niyə belə sakitlikdir? Maşallah, qonaqların sayı çoxdur. Bir qonaq, o da mənəm. Görüşəri gələndə, mənim yanım uzaqlarda. Heç kəs bizi qarşılamır. Ay, salam əleyküm. Necəsiniz? Sağ olun. Xoş gəlmiş. Yaxşı, siz nə olursunuz, baby? Bəyin anası. Can, necəsiniz? Nə maşın cavansınız, maşallah. Sağ olun. O, neçə uşağınız var elə? İki oğlan? Bir. İki oğlan. Qızınız yoxdur? Yox. İnşallah gəlin sizə, qız olar. Amin. Qız qohumdur, nədir? Yox, Göyçaylıdır, yerlidir. Bəyin gözəl oğlan, verən anası. Can, sizin ananızdır? Yox, qaynananda. Bəyin anası. Bəyin anasısınız. Yox, bəyin nənəsi. Nənəsi. Ay, maşallah. Sizin neçə? Yoldaşınızdır? Yox, mənim atamdır. Hə, bu sizin atanızdır. Hə, laf yaxşı. Müəllim onda yoldaşınız olar, baba. Doğru. Bizim bu nənəmizlə necə olub evlənmişsiniz? Nə bilim, olur da. Niyə? O keçmişdə keçdi, getdi. Elə keçmişdə maraqlı olur. Ölərəm qabağında. Qohumsuz, yoxsa... Yox, yox, yox. Elə kənddə, rayonda bir-birinizi gördünüz, bəyəndiniz. Valideynlər yoxsa özünüz bir-birinizi bəyəndiniz? Özümüz bir-birimizi bəyəndik. Harada gördünüz ki, bir-birinizi?
Bu poştaş deyirdi, Rabıza şöbəsində. Orada elə gördü, sevişdi. Məktub gətirirdi, siz poşta gördünüz. Niyə gətirir, başa dönüm. O məni gördü, mən də onu gördüm. Bəyəndik bir-birimizi, gəldilər, valideynləri aldılar. Bu hadisə neçə gün içində baş verdi? 2 ilin içində. 2 ilin içində. Nənəmizin nə gözəl sepi var belə. Kim verib bunu sizə? Gözəl günüm olsun. Kim verib bunu sizə? Bəkişə alıb. Elə bir dənə bunu alıb sizə evlənəndə? Çox alıb, gəlinlərə. Paylamsız. Pay vermiş. Bunu da olar, yoldaşınız alar. Bəli. Qədimi daha, köhnə qızıllardan. Bil, bil. Nənəmizin neçə yaşı var? Nənənin 71 yaşın içindədir. Maşallah, yaxşı qalmışsınız. Heç o babaya da 81 yaş verməzdim. 75 yaşım var, sağ ol. Necə? Bu deyil, nəvəm Kənandı, Orxandı. Çox, 9 dənə nəvəm var. Neçə uşaq? 9 nəvəm. 2 oğul, 2 qız, 9 nəvəm. Kötücə yoxdur da. İnşallah gələn il kötücə olar. Allah. Xəbər eləyər. Yaxşı, sənin də olsun qızım. Çox sağ olun. Bu gəlinin cəhizləri gəlib. Bəli. Hardadır? Yuxarıda. Dəm-dəm bəyimizdən də danışım. Necəsən? Sağ ol. Adın nədir? Kənan. Kənan neçə yaş var? Heç də utancaq deyil, danışır. Niyə uşağı sıxışdırırsınız? Bəli, neçə yaşın var? 23. 23. Bu qızın adı nədir? Aygül. Aygül. Qəşəng yat. Bu Aygüllə nətər oldu bir-birinizi sevdi. Yaxşı. Danışdırma, qurban olaram. Yaxşı. Bilirəm, siz kömək elədiniz bunların görüşməyinə, bunların tanışdığına. Özləri bir-birini istəyiblər. Harada görüblər də bunlar bir-birini? Məclisdə. Burada elə, Rostovda, toyda. Görüblər, bir-birini bəyəniblər. Onda sən burada anadan olmuşsan? Göyçayda. Xanım da elə burada Göyçayda anadan olub, sonra bura gəlib. Qohumluğunuz, uzaq qohumluğunuz yoxdur, heç yoxdur. Bir-birini bəyəndilər. Nə tər oldu, sevgilidir. Özümüzə layaq qazanmış. Can, can, inşallah, inşallah. Elə layaqlı da qız olar. Ölərim onun qabanda. O elə qızdı, bax, belə. Can, bəs bu sizin gəlin nə tər oldu ya sizə? Bizim bu gəlin laf bilə mənim ürəyimcə. Oradan. Oğlum da istədi, oğlum gəqəşdi, mən də dedim ki, laf yaxşı. Qohum idi? Qohum da öldü. Bizim rayona, rayondan gəlmişdi işləməyə. Bəyəndik, aldıq. Məllimə işləyir. Orada bəyəndi. Bəli, bəli. Bizi aldı. Nə gözəl, nə gözəl. Gözəl günlər. Sözünüzə qulaq asırdı. Belə. Bir yerdə yaşayırdınız yoxsa? Bir var köpola, bala, bir var köpola. Özüm ölüm, bax, bu deyil, bu kişi desin, bizdə köplük yoxdur. O 7 il mənim yanımda qaldı, 7 il o mənə bir dənə sərt cavab verdi. Sonra da köçdü bura. Sonra da köçürdüm. İndi siz qonaq gəlmişsiniz. Bəli. Göyçaydan. Bəli. Əla, əla. Biz onda qalxaq bir yuxarıya, burada bir nənələrimiz də var bizim. Can. Hə, o qızın anası, mən də bibisi. Hə, o bibi, bəyin bibisisi. Bəli, yox, qızın. Qızın. Hə, belə deyəm. Afətin. Afətin, anamızın adı Afətdir. Hə. Nə verdiniz bəyimizə hədiyə? Hə? Ya, nə mən verir, salaraq da toya. Oğlum belə, mən bilmərim. Siz nə verəcəksiniz? Mən sep almışam. Vermişsiniz artıq, yoxsa hələ taxacaqsınız? Vermişik, taxacaq. Nənə saxlayır. Nənənin qırqızılından nəyi var? Köhnədən. Oğlanından. Taxmışsınız, qulağınızı. Oğlana bərəkət. Köhnə qızıllardan. Yox, yox. Təzədir. Təzədir. Köhnə bir dənə budur. Bəs sizdə? Bunlar da təzədir. Kişalandı. Can. Sizdə deyəsən kətdə, bölgədə qohuma qız verdi, qız aldı, yoxdur da. Ancaq siz yadlarla xoşunuz gəlmir. Nə gözəl. Yaxşı adətdir, bax, o çox qəşəng gəlir. O qədər baxıram. Allah andır, Allah. Bir dənə onda burdan bəylə gəlini qəşəngdən təbrik edin. Allah. Ulu bibisi olaraq. Bəli. Dünya durdursan, onlara ömür, can sağlığı, ailə saadət arım, xoşbəxtlərin, oğullu, qızlı olsun. Qaynatan, qaynanan sözünə can deyib can eşitsinlər. Amin. Amin. Siz də Bakıdan gəlmişsiniz? Bəli, Göyçaylı. Siz qədiməli oldunuz. Mən özüm kəndim. Bəyin anasının bəli. Anası. O da bəyimizin atasının anası. Anası. Yola getmişsiniz. Bəli, elə, yaxşı. Siz Gəncədən gəlmişsiniz. Tovuzdan. Siz özünüz Tovuzlusunuz. Yoldaşınız Göyçaylı. Göyçaylı çəkərkən. Bənətər oldu bu ya. İstədik də bir-birimizi. Harada gördünüz bəs bir-birimizi? Göyçaylı. Təyinatla getdi, o məni bəyəndi, mən də onu. Hə, o sizin Tovuza gəlmişdi təyinatla. Nə işləyirdi, nə? Patistansiyanın inciniyeri. Ondan sonra bir-birimizi gördünüz. Hə, 10 il oxudum, gəldim bax. Can, Allah həm ömür versin. Biz onda qalxaq yuxarı bir cəhizlərə də bax. Deyəsən, artıq hər şey hazırdır, gəlinin arxasıca gedir. Hələ çəkə-çəkə gəlirik.
evi bəziyiblər, qəşək süsləyiblər. Maşallah. Bu evi həmişə xeyir işlərə gələk. Deyəsən təzə tikilib bu evlər. Hə, köhnəyimiz o Gəl, gəl. Gəlin cehizindən razıdır qaynanamız. Aha, sinə danışırsan. Heç biz o gəlinin cehizində gözümüz yoxdur. Özümüzünki özümüzə buracan bəsdir. Ay maşallah. Da bundan da razı qalmayasınız. Nədən razı qalasınız? Da gətirib də gəlinin hər şeyi. Burada cehizinə qurban olum. Nəsibə kimi laf dedi. Hə. Deməli gəlin gətirib bunları. Hamısı. Aşağıda da var biraz. Mətbəx mebeli gətirir. Gətirib. Gətirmir. Hə, gətirib. Axıq, geri. Burada xonçalardır. Qayın paltarlarıdır. Ha, burada da xonçaların içərisi. Bu gəlin üzə çıxanda giyinəcək, hə? Hə, bu paltarı gəlməyəcək. Nə vaxt üzə çıxacaq gəlin? Sabah, toydan sonra yoxsa üç gündən sonra? Bizim adətimizdə Göyçayda sabah. Amma bunların adətini hələ öyrənməmişəm. Bunların adət deyəndə rastolların adəti. Hətta burası yanın adəti. İndi bu rasiyan adəti ilə eləyirlər toyu. İndi hələ sonra fikirləşəcəyik. Yox, əlbət ki, buranın adətindən eləyirik. Hə, qaynana. Razısız mı cehizlərdən? Əlbəttə ki, onun cehizi də gözəldir, özü də gözəldir. Hə. Nə deyək? Daha dediyimizi dediniz də. Allah onları xoşbəxt eləsin. Papası kimi yarısın. Gəlinlərimi də, nəvələrimi də nənəsi kimi yarısın, məni kimi. Narazı olmamışam. Aynən, bu Göyçayda sizin toyunuz Göyçayda olmuşdu da. Bu Göyçayda toy adət-ənənələriniz, sizin toy adət-ənənələriniz necə olmuşdu? Mən Göyçayda toyda olmamışam, ona görə bilmirəm. Belə də, bəy, qızı aparardılar, bundan relik qızı çıxartmazdılar. Bak, sizin öz toyunuz? Hə. At üstündə olub, yoxsa? Vardı, bəli. Atla gəlmişsiniz, gəlin. At, yox, at nədir? At arabası. Deyir, belə maşınla. Volqa ilə olub o vaxtı. Yəni, belə içərdə oturmuşuq, biz dünyada gəlin utanardı, çıxmazdı üzə. İndi maşallah gəlin otuzdururlar, qəşək gəlinə xeyir dua verirlər. Yaxşı, laf yaxşı. Leylə, qurban olarım, sonra mənə lağa qoyma, ha. Ayıb olara. Heç sizin kimi nənəmə lağa qoyaram. Hansı? Leylə. Hə, indi bizim adətimiz, Leyla, getdi, keçmişdə qaldı. İndi bu toyda eləyəcəklər də bəzi adətləri. Yox. Eləməyəcəklər Göyçay adətləri. Buranın adətində. Rostovski adəti nədir? Mən bir deyim görüm. Burada biz də burada yaşayırlar. Necədir yaxşı, bə, necədir Rostovski adət deyim biz də bilir. Nə bilmir, heç belə də. Gəlinin beli bağlanacaq. Bağlanacaq. Bu bizim adət. Qoşqab sındırılacaq. Bəli. Su da dağılacaq. Konfet tökəcəyə başından, qurban da kəsəcəyə. Zahar Rostovski deyir ki, özümüzün adətləridir. Öz adətlərimizi yaşadırıq, əlbəttə ki. Artıq hazırlıq işləri bitir, gedirik birazdan gəlini gətirməyə. Sağ tərəfimdə bəydir, sol tərəfimdə də bəyimizin atasıdır. Məlim, özünüzü təqdim edin. Cavanşırdı mənim adım. Mən Kənanın atasıyam. Kənan mənim oğlumdur, bugünkü toyun bəyidir. Burada çoxdan yaşayırsınız? 18 ildir. 18 ildir, maşallah. Bu nə işlə məşğulsunuz? Biznesinə. Öz işinizlə var, Allah xeyir versin. Müəllim, bayaqları danışdım ananızla, atanızla, nənələrlə, babalarla. Maraqlı tanışlıqları olub da. Bəs siz bu xanımı harada gördünüz, necə bəyəndiniz, nə tər oldu, sevginiz? Tanışdığımız təsadüfi bir tanışlıq olub. Göyçayda ilə tanış olun. Göyçayda. Gördük bir-birimizi, bəyəndik. Gördük. Göyçaydan. Dəqiqliyinə deyəcəm dedim. Göyçayın avtovağzalında. Siz o gedirdi, siz kimisi qarşılayırdınız, yoxsa o gəlirdi? Oradaydım. Bu da gəlirdi. Elə təsadüfi bir tanışlıq oldu. Hə. Sonra da... Nömrə yox, o vaxtı telefon yox. Yox idi. Bəs nə tər oldu bir-birinizin əlaqələri? Elə o şimdi. Tanışlıq oldu. Qızlar yazmışdınız heç xanıma. Yox. Hər şeyi dilimizlə deyirdik bir-birimizə. Görüşəndə və sahədə görüşürüm. Şəhərdə. Göyçayın şəhərdə. Göyçayda, ha. İki uşağınız var. İki uşağımız var.